Bismillah, innel hamdülillahi nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu. Ve ne'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu. Sallallahu aleyhi ve ala alihi ve sahbihi ve sellem teslimen kethira. Amma ba'du fa'usikum ve nefsi bitakva Allah. وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ Hem birinci nefsime, sonra da size Allah'tan korkmağı tövsiye edirəm. Necə ki, Allah Teala bunu hem bize, hem de bizden evvelkilere tövsiye edib. Ona göre buyurub ki, biz sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi, size de Allah'tan korkmağı tövsiye edirik. Ve kesen derslerimizde İbn Recep Rahimahullah'ın İnnemel amalu bin niyyet. Ameller niyetlere göredir. Hadisinin şerhini bitirdiği. Ve sonra İbn Recep rahimehullah ikinci hadise geçir ve buyurur ki el hadisü sani. Yani ikinci hadis. An Umar ibn Hattab radıyallahu anhu قال بينما نحن عند رسول الله صلى الله عليه وسلم ذات يوم. Buyurur ki Umar ibn Hattab radıyallahu anhu'dan demiştir. Bir dəfə biz Peyğəmbər sallallahu aleyhi ve sellemin yanındaydık. Veya bir gün biz Peyğəmbər sallallahu aleyhi ve sellemin yanındaydık. İttala aleyna raculun. Birdən bir kişi gördük. Veya bir kişi bizə göründü, bizə tərəf çıxdı. Şədidu bəyadı thiyyəb. Paltarı çox ağ. Şədidu səvadı şəri la yura aleyhi əsəru səfər. Və saçı da çox qara. Bir kişi idi və onun üzərində səfərdən gələn bir kəsin əlamətləri yox idi. Yəni görsənədir ki, səfərdən gələn deyil. Və buyurur ki, "Və la ya'rifuhu minna ahad." Və bizdən də heç kəs onu tanımırdı. Bizdən heç kəs onu tanımırdı. Hətta cələsə ilə Nəbi sallallahu aleyhi və səlləm. Və nəhayət gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına oturdu. Fə əsnədə rükbətəyhi ilə rükbətəy və da kəffəyhi alə fəxidəyhi. Dizlərini Peyğəmbər s.ə.v-in dizlərinə söykətdi və əlini də Peyğəmbər s.ə.v-in baldırının üzərinə qoydu və ya öz baldırının üzərinə qoydu. Və qalə ya Muhammed və dedik ey Muhammed sallallahu aleyhi və səlləm əxbirni ənil İslam. Mənə İslamdan xəbər ver və ya İslam haqda xəbər ver. Fə qalə Rasulillahi sallallahu aleyhi və səlləm əl-İslamu أن تشهد لا إله إلا الله وأن محمدا رسول الله وتقيم الصلاة وتؤتي الزكاة وتصوم رمضان وتحج البيت إن استطعت إليه سبيلا. Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki İslam şehadet vermek ki Allah'tan başka ibadete layık məbud yoxdur və Muhammed onun elçisidir və namaz qılmaq, zəkat vermək, oruç tutmaq və bacardığında evi, yəni Kəbəni həcc etmək. Qalə sadaqt və həmin kişi deyir ki, düz dedin və ya doğru dedin. Qalə fəəcibnə ləhu yəsəluhu yəsaddiqu. Və buyurur ki, onu xattab, biz onun soruşub cavab verməsinə təəccüblənirdik. Soruşub onu təsdiqləməsini təəccüblənirdik və ya təəccübləndik. Qalə fəəxbirnə ənil imən. Və sonra həmin o kişi sözünə davam edir, deyir ki, mənə İmandan danış və imandan xəbər ver. İman haqda xəbər ver. Qalə ən tu'mina billahi və mələikətihi və kutubihi və rusulihi və yəvmil əxir və tu'mina bil qədəri xeyrihi və şərri. Və Peyğəmbər s.ə.v. də buyurur ki, iman Allaha iman etmək və həmçinin mələklərinə iman etmək, kitablarına iman etmək, peyğəmbərlərinə iman etmək və qiyamət gününə iman etmək və qədərə iman etməkdir, xeyri və şəri ilə. Yəni, qədərə xeyri və şəri ilə iman etmək. Qalə sadaq. Kişi həmçinin deyir ki, düz dedin və ya doğru dedin və sonra buyurur ki, qalə əxbirni ənil ihsan. Elə isə mənə ihsan haqqında xəbər ver. Və Peyğəmbər s.ə.v. də buyurur ki, ən təbudallaha kəənnəkə tara. İhsan odur ki, elə ibadət edərsən ki, sanki, yəni Allah da Allah elə ibadət edərsən ki, sanki onu görürsən. Fə illəm təkun tarahu fə innəhu yaraq. Əgər sən onu görməsən də və ya sən onu görməsən belə, fə innəhu yaraq, o səni görür. Qalə, əxbirni ənissə'ə. Və sonra deyir ki,
mənə qiyamətin vaxtı haqqı xəbər ver və ya qiyamət vaxtı nə vaxt olacağı barədə xəbər ver. Və Peyğəmbər s.ə.v. buyurur ki, məl məs'ulu ənhə bi'ələmə minəs-səil. Soruşan soruşulandan çox bilmir. Yəni, qiyamətin vaxtını soruşan soruşulandan çox bilmir. Qalə əxvirnə nəmaratihə. Dil ki, həmin o kişi elə isə mənə onun əlamətlərini xəbər ver. Elə isə onun əlamətlərini xəbər ver və buyurur ki, sallallahu aleyhi və səlləm, əntəridəl əmətu rabbətəhə. Kölə öz ağasını doğması. Yəni, qiyamətin əlamətlərindən buyurur ki, kölənin öz ağasını doğması. Və əntəral xufətəl uratəl ələ. Riəəşşəti yətətəvəlunə fil bulyən. Bir ki, həmsinin görərsən ki, ayaqyalın çılpaq, kasıb çoban, qoyun otaran çobanlar ev tikməkdə bir-birləriyle yarışacaqlar. Yəni, evləri hündür tikməkdə bir-birləriyle yarışacaqlar. Bu da qiyamətin əlamətindən olmasını Peyğəmbər s.ə.v. xəbər verir. Və sonra İbn Xattab buyurur ki, ثُمَّنْ تَلَقَى. Sonra getdi, yəni həmin o kişi getdi. Fələbihtu məliyyə və bir uzun bir müddət dayandım və ya gözlədim. Thumma qaləli, sonra isə mənə buyurdu, yəni Peyğəmbər s.ə.v. mənə buyurdu ki, Yə Umar, ətədri mən issəil. Ey Ömər, bildin mi, soruşan kimdir? Və dedim ki, qultu Allah və Rasuluhu ələm. Dedim ki, Allah və Rasulu bilir. Allah və Rasul daha yaxşı bilir. Və buyurdu ki, sallallahu aleyhi və səlləm, İnnəhu Cibrilun ətəkum yuallimukum dinukum. O Cəbrail idi, gəlmişdi ki, sizə dininizi öyrətsin. Cəbrail idi, gəlmişdi sizə dininizi öyrətsin. Bu uzun hədisi, necə ki, İbn Rəcəb rahimehullah buyurur, İmam Müslim öz səhihində çıxarıb. Buxaridən fərqli olaraq, İmam Müslim rahimehullah bu hədisi öz əsərində gətirməklə təfərrüd edib. Yəni, İmam Müslim tək gətirib bunu. Buxari yox, İmam Müslim rahimehullah bu hədisi çıxarıb, gətirib öz kitabında, iman kitabında və rəvayət etdiyi də ravilər, necə ki, İbn Rəcəb rahimehullah buyurur ki, Kəhməs ən Əbdillah ibn-i Burayda. Kəhməs rəvayət edib, Abdullah ibn-i Burayda'dan, o da Yahya ibn-i Ya'mardan. O da Yahya ibn-i Ya'mardan. Və buyurur ki, səbəb nə idi bu hədisin rəvayət olunmasında? Əslən, hədisin İmam Müslimdəki kitabında baxsaq, görərək ki, hədis Yahya ibn-i Ya'mur rəvayət edir İbn-i Ömərə verdiyi sualdan. Nədə ki, indi gətirir İbn-i Rəcəb həmin o sualı hansı ki, Yahya ibn-i Ya'mur rahimahullah buyurur ki, Kənə əvvəlu mən qalə fil qadəri bil basra. Yəni, hədisin əvvəli İmam Müslimdə bu cür gəlir. Deyir ki, Kənə əvvəlu mən qalə fil qadəri bil basrati məbədül cühəni. Buyurur ki, Bəsrə şəhərində ən birinci qədər haqqında danışan Məbədül Cühəni idi. Fəntələqtu ənə və Hümeyd ibn Abdurrahman el-Himyəri. Deyir ki, mən və Hümeyd ibn Abdurrahman el-Himyəri getdim. Hara getdim? Həccinə və mu'təmirin. Ya həccidir, deyir, ya da ki, ümrəyə getdi ikimiz. Fəqulnə ləv ləqinə əhədən min əshabi Rasulilləhi sallallahu aleyhi və səlləm. Fəsəəlnəh. Və dedi ki, kəş ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin səhabələrindən kiminəsə qarşılaşardıq və ondan bu haqda soruşardıq. Nə haqda? Qədər haqda. Yəni, qədər haqda, danışanlar haqda. Və buyurur ki, Fəsəəlnəhu əmmə yəqulu həuləyi fil qədər. Ondan qədər haqqında onların danışdıqları barədə soruşardıq bu səhabədən. Və buyurur ki, Fəvuffi qələnə Əbdillah ibn Umar ibn Xattab. Radiyallahu anh. Deyir ki, və bizə Abdullah ibn Ömər ibn Xattab radiyallahu anhu müvəffəq oldu. Yəni, o ilə qarşılaşdıq. Dəxilən məscid, məscidə girirdi. Gəlirlər və görürlər ki, Abdullah ibn Ömər ibn Xattab məscidə girir. Buyurur ki, fəqtənəfduhu ənə və sahibi. Deyir ki, mən və yoldaşım, yəni mənimlə gələn Abdurrahman əl-Himyəri onu əhatə aldıq. Necə əhatə aldıq? Özü açıqlayır, buyurur ki, əhədun ən yəminihi və əxər ən şimalihi. Birimiz onun sağında durduq, birimiz isə onun solunda. Fəqultu ənə, fəqultu ənə sahibi, yəni fəzanantu ənə sahibi səyəkilul kələmə iləyidir ki, mən elə zənn etdim ki, elə düşündüm ki, dostum və yoldaşım danışmağa mənə mazal verəcək. Yəni, sözü mənə verəcək. Nə üçün? Bəzi şəhərlərdə, inşallah qabaqda gələcək, görəcək ki, həmin Yahya ibn Ya'mur
dil cəhətdən daha fəsahətli idi, danışığı daha gözəl idi. Ona görə deyir ki, zənn etdim ki, dostum danışmağı mənə həvalə edəcək, mən danışacağam. Ona görə dedim, ya fəqultu əbə Abdurrahman, ey Abdurrahmanın atası, yəni Abdullah bin Ömərə deyir, İnna qad zahara qibla nasun yaqrauna al-Qur'an və yataqaffaruna al-ilma. Deyir ki, biz tərəfdə, yəni Bəsrədə insanlar var ki, və insanlar çıxıb ki, hansılar ki, Qur'an oxuyurlar və elm tələb edirlər. Yəni elm tələb edənlərdir. Və zəkara min şənihim. Sonra onlar haqqında məlumat verdi Ömər Xattaba. Yəni onlar nə haldadılar, o haqqda məlumat verir və sonra deyir ki, və annahum yaz'umun an la qadar. وَأَنَّ الْأَمْرَ unuf. Və deyir ki, lakin onlar belə iddia edirlər ki, qədər yoxdur. Və əmr də, və iş də boş şeydir. Yəni ki, nədir bu mənası? Demək istəyir ki, onlar iddia edirlər ki, qədər yoxdur və Allah Taala bəndələrin əməllərini əvvəlcədən bilmir. Bəndə əməl etdikdən sonra Allah Taala onların əməllərini bilir. Və deyir ki, bu cür insanlar çıxıb biz tərəfdə. Və Ömər, Abdullah ibn Ömər radiyallahu anhu buyurur ki, فَإِذَا لَقِيْتَ أُولَٰئِكْ فَأَخْبِرُهُمْ أَنِّي بَرِيٌّ مِنْهُمْ وَأَنَّهُمْ بُرَاءٌ مِنِّي. Bir ki, əgər onlarla qarşılaşsan, yəni yenə də onlarla qarşılaşsan, Abdullah ibn Ömər xattab deyir, onlara de ki, Abdullah ibn Ömər onlardan uzaqdır, onlar da Abdullah ibn Ömərdən uzaqdılar. Yəni, mən artıq onların etdiyi işlərdən bəraət qazandırıram özümü. Onlar da məndən uzaqdılar. Onların işlərinə heç bir dəxlim yoxdur. Və sonra buyurur ki, "Vallazi yahlifu bihi Abdullah ibn Ömər." Deyir ki, Abdullah ibn Ömərin and içdiyinə, yəni Allah Taala'ya and içir. Deyir ki, Abdullah ibn Ömərin and içdiyinə görə, "Law anna li ahadin mithli Uhudin zahaban fa anfaqu." Əgər onlardan birinin Uhud dağı boyda qızılı olsa və onu sərf etsə, "Ma qabilallahu minhu hatta yu'mina bil qadar." Qədərə iman etməyincə Allah Taala onlardan heç bir şeyi qəbul etməyəcək. Bu sözə görə Ömər Abdullah ibn Ömər radiyallahu anhu bu uzun hədisi danışır olaraq Yahya ibn Ya'mura və deyir ki, atam Ömər ibn Xattab radiyallahu anhu buyurdu ki, bir dəfə biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturduğumuzda ağ paltarda bir kişi və qapqara saçlı bir kişi üzərində səfər əlaməti olmayan bir nəfər Peyğəmbər s.ə.v-in yanına gəldi və sonra hədisi olduğu kimi rəvayət etdi. Və hədisin rəvayət olmasına səbəb bu idi. Abdullah ibn Ömər radiyallahu anhın hədisi bu səbəbə görə rəvayət edir. Qədərə iman, hansı ki qabaqda hədisi şərh edəndə görəcək ki, İbn Rəcəb bunu vurğuluyur. Necə ki, Peyğəmbər s.ə.v-dən Cəbrail əleyhissalam soruşanda ki, iman nədir? Peyğəmbərin cavablarından biri nə idi? Qədərə xeyri və şəri ilə iman etmək. Bu sözə görə, bu kəlməyə görə Abdullah ibn Ömər radiyallahu anhu hədisi bütövlükdə nəql edir. Həmçinin bu hədisi İmam Müslim rahimehullah başqa yollardan da nəql edib. Necə ki, Abdullah ibn Burayda'dan və bəzi rəvayətlərdə Yahya ibn Ya'murdan. Lakin hədisin ləfzlərində dəyişikliklər var. Bəzi ləfzlərdə ziyadələr var. Yəni hədisin bəzi rəvayətlərində əlavə sözlər var. Ona görə də İbn Hibban rahimehullah da bu hədisi Süleyman Ət-Teymi, o da Yahya ibn Ya'murdan rəvayət edir. Baxmayaraq ki, İmam Müslim bu hədisi bu yolla rəvayət edib, lakin İbn Hibban rahimehullahın rəvayət etdiyi hədisdə ləfz başqa cürdür, əlavə var. Ona görə İslam haqqında Cəbrailin sualında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və təhucc və təətəmir və təqtəsilə minəl cənabi." Yəni Cəbrail əleyhissalam soruşanda ki, İslam nədir? Və ya mənə İslam haqqında xəbər ver. Peyğəmbər sallallahu əleyhi və səlləm bu rəvayətdə deyir ki, "Həcc et və ümrə et və cənabətdən qüsl al." Bu əlavə gəlir. Və cənabətdən qüsl al və sonra buyurur ki, "Və ən tətimməl vudu." Həmçinin də dəstəmazı tamamla. Həmçinin də dəstəmazı tamamla. Və təsumma Ramazan və Ramazanda oruç tut. İslamın mənasında Peyğəmbər sallallahu əleyhi və səlləm bu cavabı verir Cəbrail əleyhissalama. Və Cəbrail əleyhissalam da Peyğəmbər sallallahu əleyhi və səlləm cavabı verəndən sonra buyurur ki, "Fəizə ənə fəəltu zəlik fə ənə muslim." Ki, əgər mən bunları etsəm, mən müsəlmanam. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Nəam, bəli, müsəlmansan." Və sonra iman haqqında soruşanda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və tu'minə bil cənnəti vən nəri vəl mizan."
iman edəsən ki, cənnət və cəhənnəm var və cənnət və cəhənnəmə iman etmək və həmçinin də mizana, yəni insanların əməlləri çəkiləcək tərəziyə iman etmək. Yəni iman etmək ki, qiyamət günü insanların əməlləri çəkiləcək. Və Cəbrail əleyhissalam da buyurur ki, "Fəizə fəəltu zəlik fəənə mümin." Əgər mən bunu etsəm, mömin olacağam. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurur ki, "Nəam, bəli, olacaqsan." Və sonra hədisin axırında Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni İbn Hibban rahimehullahın rivayet etdiyi hədisin axırında buyurur ki, Cəbrail Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Həzə Cibrilun." Bu Cəbrail idi. "Ətəkum liyuallimakum əmra dinukum." Gəlmişdi sizin dininizi və dininizə aid olanı sizə öyrətsin. "Xudu anhu." Ondan bunu götürün. Ondan bunu götürün. "Vallazi nefsi bi yadihi ma shubbiha alayya munzu atani qabla marratay hadhihi." Buyurur ki, nəfsim əlində olanı and olsun ki, bundan qabaq 2 dəfə gəldiyində onu tanımışdım, lakin indi gəldiyində isə tanımadım. "Və ma araftuhu hatta walla." Lakin o gedəndən sonra onu tanıdım. Yəni bu dəfə gələndə Peyğəmbər sallallahu əleyhi və səlləm tanımır onu. Həmçinin Buxari və Müslimdə Əbu Hüreyrə rəziyallahu anhdan rivayet olunan hədisdə gəlir ki, "Kənən Nəbi sallallahu əleyhi və səlləm yəumən bərizən linnəs." Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün insanların içində idi və insanların arasına çıxmışdı. "Fəətəhu racun." Bir kişi onun yanına gəldi. "Fəqala məl iman." Və soruşdu ki, iman nədir? Bu rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləmə ilk sualı iman haqqında verir. Lakin Müslimin rivayətində ilk sualı nədən olur? İslam haqqında olur. "Qala el-imanu en tu'mina billahi ve melaikati ve kitabihi ve bi liqaihi ve rusulihi ve tu'mina bil ba'sil axir." Və Peyğəmbər sallallahu əleyhi və səlləmdə, Buxarıda gələn bu rivayətdə, Əbu Hüreyranın rivayətində və ya Müslimdə də Əbu Hüreyrədən bu rivayətdə deyir ki, Allaha iman etmək, mələklərinə iman etmək, kitablarına iman etmək, Allahla qarşılaşmağa iman etmək, peyğəmbərlərinə iman etmək və qiyamət günü dirilməyə iman etmək. "Qalu ya Rasulullah məl İslam?" Və qala ya Rasulullah məl İslam? Sonra buyurur ki, ey Allahın elçisi, İslam nədir? Yəni ikinci sualı artıq bu rivayətdə İslam haqqında soruşur. Lakin Müslimin rahimehullah rivayətində nədir? İslam haqqında ən birinci soruşduğu sual olur. Və buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, "Əl-İslamu ən təbudallaha la tuşriku bihi şeyə." İslam odur ki, Allah yalnız tək Allaha ibadət edəsən və ona heç bir şeyə şərik qoşmayasan, "Və tuqimus salatəl məktuba." Sənə fərz olan namazları yerinə yetirəsən, "Və tuəddiz zəkatəl məfruda və təsum Ramazan." Və fərz olan zəkatı verəsən və Ramazanda oruç tutasan. Bu rivayətdə belə gəlir. Və sonra deyir ki, "Qal yəsulun məl ihsan." Yaxşı, ihsan nədir? Buyurur ki, sallallahu aleyhi ve sellem, "Ən ta'udallaha kəənnəkə tarah." Allaha elə ibadət edəsən ki, sanki sən onu görürsən, "Fə illəm təkun tarahu fə innəhu yaraq." Sən onu görməsən də, o səni görür. Və sonra deyir ki, "Qalə ya Rasulallahi, mətəssə." Yəni bu rivayətdə, o bir rivayətdə fərqli olaraq nə deyir? Ey Allahın elçisi deyir həmin o kişi. Amma birinci rivayətdə nə deyir? Ya Muhammed. İmam Müslimin rivayətində hansı ki hədisi İbn Rəcəb burada gətirib, o rivayətdə ya Muhammed deyir Cəbrail. Lakin bu rivayətdə nə deyir? Deyir ki, ya Rasulallah mətəssə, ey Allahın elçisi, qiyamət nə vaxtı? Qiyamət nə vaxtı? Və buyurur ki, sallallahu aleyhi və səlləm, məl məs'ul ənhə bi'ələ minəssəil. Soruşan, soruşulandan çox bilmir. Və ləkin səuhəddithukə ən əşratiyə. Deyir ki, lakin sənə onun əlamətləri haqqda xəbər verəcəm. O birisi rivayətdə nə idi? Özü soruşur əlamətləri. Lakin bu rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm özü buyurur ki, lakin sənə onun əlamətləri haqqında danışacağam və buyurur ki, "İzə vəladət əmətu rəbbətəhə." Əgər kölə ağasını doğarsa, "Fədəkə min əşratiyə." Onda artıq qiyamətin əlamətidir. "Və izə rəaytəl urətəl hufətə rəəsən nəs." Ayaqyalın çılpaq şəxsləri insanların başçıları gördükdə, "Fədəkə min əşratiyə." Bu onun əlamətlərindəndir. "Və izə tətəvələ rəəl buhm fil bunyan." Deyir ki, əgər qoyun otaran çobanlar ev, yüksək binalar tikməkdə yarışacaqlarsa, "Fədəkə min əşratihə." Bu onun əlamətlərindəndir. Və sonra buyurur ki, "Xəmsun lə yələməhunna illallah." 5 şey var ki, hansı ki onları Allahdan başqa bilmir və bir qiyamət də ondandır. Buyurur ki, "Thummə tələ sallallahu səlləm hədilə." Sonra bu ayəni oxuyur Peyğəmbər sallallahu səlləm. Deyir ki, 5 şey var ki, onları Allahdan başqa heç kim bilmir
və biri də qiyamətdir və qiyamətin vaxtıdır və bu ayəni oxuyur İnna Allaha indəhu ilmussə Allah Taala yanında qiyamətin qopacağı vaxt var. Yəni Allah elm qiyamətin nə vaxt qopacağını Allah bilir. Və yunəzzilul qeys və yağışı indirir. Yəni yağışın nə vaxt endirilməsi də Allaha aiddir. Və ya'lamu ma fil arham. Və bətinlərdə olanı da o bilir. Və ma tədri nəfsun məza təksibu qada. Və heç bir nəfs, heç bir kəs bilmir ki, sabah nə qazanacaq. Sabah nə əldə edəcəyini heç kəs bilmir. Və ma tədri nəfsun bi ayyi ardin tamut. Və heç kim də və heç bir nəfs də bilmir ki, hansı torpaqda öləcək. Və sonra buyurur ki, İnna Allaha alimun xəbir. Allah təala bilən və xəbərdardır. Luqman surəsi 34-cü ayə. Sonra hədisin davamında gəlir ki, thumma adbara raculu. Sonra kişi çevrilib gedir. Və kişi çevrilib gedir. Fəqara racul, fəqara Rasulullah sallallahu əleyhi və səlləm aleyyə bir racul. Deyir ki, kişini mənə qaytarın. Bu rivayətdə gəlir ki, kişini mənə qaytarın. Fə əxadu liyaruddu. Onlar da onu axtarmağa başlayırlar ki, qaytarsınlar. Fələm yar o şeyə və tapa bilmirlər. Axtarırlar ki, qaytarsınlar onu, tapa bilmirlər və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədə Cibril cəli və əllimən nəsə dinəhum. Bu Cəbrail idi, gəlmişdi ki, insanlara dinlərini öyrətsinlər. O bir rəvayətdə nə idi? Gəlmişdi ki, sizə dininizi öyrətsin. Bu rəvayətdə gəlir ki, gəlmişdi ki, insanlara dinlərini öyrətsinlər. Həmçinin İmam Müslimdən də başqa bir rəvayətdə bundan daha tam ləfz də gəlir və orada iman haqda soruşulanda və imanın tərifində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Ən tu'minə bil qədəri kulli." O kullə. Qədərin hamısına iman etmək. Qədərin hamısına iman etmək və ihsanda da buyurur ki, ihsanın tərifində də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Ən taxşallaha kənnəkə tarahu." Allahdan sanki sən onu görürsən kimi qorxmağın. İhsana belə tərif verir. İbadət etməyin yox, Allahdan sən onu görürsən ki, yəni sanki onu görürsən kimi qorxmağın. Bu da ihsan. Həmçinin İmam Əhməd müsnədində Şəhr ibn Həvşəbdən, o da İbn Abbas radiyallahu anhədən rəvayət edir. Şəhr ibn Həvşəbin, həmçinin İbn Əmirin və ya Əbi Əmirin və ya Əbi Məlikin rəvayətində gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisində buyurur ki, ravi və ya səhabə və nəsmə'u raca'in nəbi sallallahu aleyhi və səlləm və lə nəra ləzi yükəllimuhu. Biz Peyğəmbər sallallahu aleyhi danışdığını görürdük, lakin kimlə danışdığını və lə nəsmə'u kələməhu və nə danışdığını eşitmirdik. Peyğəmbər sallallahu aleyhi ve sellem görürdü sanki danışır, ağzı tərpənir, lakin kim nə danışdığını və kiminlə danışdığını və kimin danışdığı kəsin də söhbətini eşitmirdik. Lakin İbn Rəcəb Rahimullah buyurur ki, Ömər radiyallahu anh hədisi hansı ki İbn Rəcəb Rahimullah şərh edir, deyir ki, bu hədis bu İmam Əhmədin müsnədində gətirdiyi hədisə rədd edir. Çünki orada səhabələ açıq aydın Peyğəmbər sallallahu aleyhi ve sellemin Cəbrail əleyhissalamla nə danışdığını açıq aydın eşidir və rəvayət edir. Həmçinin bu hədis Ənəs ibn-i Məlikdən və Cərir ibn-i Əbdillah Əlbəcərdən və başqa səhabələrdən də rəvayət olunub və bu da əzəmətli hədisdir. Necə ki, İbn Rəcəb buyurur ki, bu hədisun azimun ciddə yəşməlu alə şərhi dinə kullə. Bu, çox əzəmətli bir hədisdir, çünki bütün dini şərh edir və ya başqa cür desək, bütün dini əhatə edir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm hədisin sonunda buyurur ki, Həzə Cibrilun ətəkum yuallimakum dinəkum. Bu Cəbrail idi. Gəlmişdi sizə dininizi öyrətsin və həmçinin də bu hədisdə Peyğəmbər s.ə.v İslamın, imanın və ihsənin dərəcələrini şərh edir. Ona görə bütün bu üçünün də nə edir? Hamısını din adlandırır və hamısını dinlə bağlandırır. Və rəvayətlər müxtəlif gəlib. Bəzi rəvayətlərdə Cəbrail əleyhissalam İslamı haqda soruşur birinci. Bəzi rəvayətlərdə gəlir ki, necə ki İmam Müslimdə, Müslimdə gələn rəvayətdə İslam haqda soruşur. Lakin, məsələn, İmam Tirmizdə gələn rəvayətdə isə Cəbrail əleyhissalam suala birinci iman haqda başlayır. İmam Tirmizin rəvayətində Cəbrail əleyhissalam ən birinci iman haqda soruşur. Deyir ki, məl iman və əxbirnəni iman, mənə iman haqda xəbər ver. Lakin, bəzi rəvayətlərdə də gəlir ki, necə ki, Əbu Hüreyrənin rəvayətində və həmçinin də Ömər radiyallahu anhdan gələn başqa bir rəvayətdə gəlir ki, Peyğəmbər s.ə.v-lə Cəbrail əleyhissalam imanı soruşur və ya İslamı soruşur, sonra ihsanı soruşur, sonra keçir imana. Yəni, ihsanı imanla İslamın arasında qeyd edir sualı.
ortada verir. Amma İslam Peygamber sallallahu aleyhi ve sellem hədisdə göründüyü kimi bütün zahiri əməlləri İslam adlandırır. Veya İslam'ın tərifində bütün zahiri əməlləri qeyd edir. Yəni İslam zahiri əməllərdir. Ona görə bax fikir versən, bir ki şəhadət etmək. Yəni həm qövlə, həm əməllə bütün zahiri əməllər İslam adının altına daxildir. İslam adının altına daxildir. Ona görə də fikir ver, ən birinci şəhadəti zikredir Peyğəmbər s.ə.v. Və qeyd edilir ki, İslam əntəşədən lə ilahə illallah və Muhammed Rasulullah. Şəhadət vermək ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur və Məhəmməd də onun elçisidir. Bu da nədir? Dilin əməlidir. Dilin əməlidir. Sonra namazı qeyd elədi. Sonra zəkatı qeyd elədi. Sonra orucu qeyd elədi. Sonra Allahın evini bacaran kimsəyə həcc etməyi qeyd elədi. Və birinci dilin əməllərini qeyd elədi. Sonra bədənlə olan əməlləri qeyd elədi. Namaz, oruc. Sonra malla olan əməli qeyd elədi. Zəkat. Və sonra hər ikisini cəm edən, həm bədəni əməlləri, həm də mal cəhətdən olan əməlləri və ya ibadətləri cəm elədi və buyurdu ki, Allahın evini həcc etmək. Allahın evini həcc etmək. Və bir rivayətdə də gəlir ki, başqa bir rivayətdə necə zikrilədi, dedi ki, əl-ğuslu minəl-cənə, cənabətdən qüsl almaq. Həmçinin buyurdu ki, dəstəmazı tamamlamaq. Və bütün bu Peyğəmbər s.ə.v-in zikr etdiyi sözlər göstərir ki, İslam zahiri əməllərdir. Yəni, bütün zahiri əməllər və ya başqa cür desək, bütün zahiri əməllər İslamın adı altında cəm olur. Və sonra buyurur ki, İnnəmə zəkərə həhunə usul əməl-İslam əlləti buniyəl-İslam əleyhə kəmə səyəti şərhu fi hədis İbn Əmər radiyallahu anhu buniyəl-İslamu alə xəmsin. Peyğəmbər s.ə.v bu hədistə əsas 5 dənə zahiri əməllərdən əsas 5-ini qeyd etdi, hansı ki, İslam onun üzərində dayanır və ya İslamın dayaqlarıdır bu əməllər. Bu 5 əməli zikr etdi, lakin bütün əməl, zahiri əməllər İslam adı altındadır. Bütün zahiri əməllər İslam adı altındadır və Peyğəmbər s.ə.v-in bu 5 əməli zikr etməsi bu əməllərin önəminə görədir. Bu əməllərin önəminə görədir və əhəmiyyətinə görədir. Və bu 5 əməlin də inşallah şərhi buyurur ki, İbn Rəcəb gələn hədisdə, hansı ki, buniyəl İslam aləxəm, İslam 5 dayaq üzərində qurulub, hədisinin şərhində gələcək. Və bəzi rəvayətlərdə gəlir ki, Cəbrail əleyhissalam buyurur ki, فَاِنْ فَعَلْتُ ذَٰلِكَ فَاَنَا مُسْلِمِ Əgər mən belə etsəm, müsəlman olaram və Peyğəmbər s.ə.v buyurur ki, bəli. Olarsan, yəni bəli müsəlman olarsan, buyurur ki, yədullu alə ənnə mən kəmuləl itiyani biməməni l-İsləm, əl-xəms, sara muslimən haqqa. Buyurur ki, İbn Rəcəb rahiməhullah. Bu dəlildir ki, kim İslamın əsaslarını tam, kamil olaraq yerinə yetirərsə, həqiqətən, yəni müsəlman olar. Yəni İslamı həqiqətən kamil olar. İslamı həqiqətən kamil olar. Mə'ənnə mən əqarra bi şəhadətəyni sara muslimən hökmən. Baxmayaraq ki, kim şəhadəti iqrar edərsə, hökm cəhətdən artıq müsəlman olmuş olar. Şəhadəti iqrar edən hökm cəhətdən artıq müsəlmandır. Lakin qalan 4 əsası da kamilcəsinə tamamlayan artıq haqqı ilə müsəlman olmuş olar. Yəni, İslamını tamamlayar. Və buyurur ki, فَإِذَا دَخَلَ فِي الْإِسْلَامِ بِذَلِكَ Əgər şəhadəti iqrar edib, İslama girərsə, əlzəməhu biqiyən bəqiyyəti xisal İslam. Ona İslamın digər xisallarını, yəni xislətlərini, digər əməllərinə əməl etmək vacib olar və ya lüzum olar. وَمَنْ تَرَكَ الشَّهَادَتَيْنِ خَرَجَ مِنْ إِسْلَامِ Və kim ki şəhadəti tərk edərsə, İslamdan çıxar, وَفِي خُرُوجِ مِنَ الْإِسْلَامِ بِتَرْكِ الصَّلَاةِ خِلَافُ مَشْهُورٌ Lakin namazı tərk edənin İslamdan çıxması haqqında alimlər arasında məşhur xilaf var. Buyurur ki, وَفِي خُرُوجِ مِنَ الْإِسْلَامِ بِتَرْكِ الصَّلَاةِ خِلَافُ مَشْهُورٌ بَيْنَ عُلَمَا Lakin İslamın, lakin namazın tərkində və namazı tərk edənin İslamdan çıxması haqqında alimlər arasında məşhur xilaf var. Həmçinin də buyurur ki, وَكَذَلِكَ فِي تَرْكِ بَقِيَّةِ مَبَانِ إِسْلَامِ الْخَمْسِ Həmçinin də İslamın digər 5 əsası, yəni 4 əsası, hansı ki onun tərkində
ihtilaf var. Kəmə sənəzkuruhu fi mövdu inşallah. Necə ki, yerində, yəni ki, qabaqçı şərhlərdə bəyan edəcək bunu. Və sonra buyurur ki, və mimmə yedullə ənə cəmilə əməl zahirə tədxulu fi musamməl İsləm qovul nəbi s.ə.v. Əl-müslimu mən səlim əl-müslim min lisəni və yeri. Peyğəmbər s.ə.v.in bu hədisi müsəlman o kəsdir ki, başqa müsəlmanlar onun əlindən və dilindən salamatdır. Həmsinin bu hədis dəlildir ki, bütün zahiri əməllər İslamın adı altında gedir. İslam adı altında gedir bütün zahiri əməllər. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlman o kəsdir ki, başqa müsəlmanlar onun və dilindən və əlindən salamatdır. Yəni zahirən etdiyi nədir? Onlara nə dili ilə, nə də əli ilə əziyyət verməz. Peyğəmbər sallallahu əleyhi və səlləm həmin adamı müsəlman adlandırır. Və həmçinin Buxari və Müslimdə Abdullah ibn Ömər radiyallahu anh-dan rəvayət olunan hədisdə gəlir ki, "Ənnə raculən səələ Nəbi sallallahu əleyhi və səlləm əyyul İslami xeyr." Həmçinin bu hədis dəlildir ki, bütün zahiri əməllər İslam adlanır. Buyurur ki, Abdullah ibn Ömərin Amrın radiyallahu anhın rəvayətində gəlir ki, bir kişi Peyğəmbər s.ə.v-dən soruşur ki, hansı İslam daha xeyirlidir? Və Peyğəmbər s.ə.v buyurur ki, ən tut'imat ta'am, yemək vermək. Yemək verməyi Peyğəmbər s.ə.v nə edir? İslam adlandırır. Və tuqrivus salam, alə mən ərafdə və mən lən yərif, tanıdığın və tanımadığın adamlara salam vermək. Peyğəmbər s.ə.v yemək yeməyi tanıdığın və tanımadığın adamlara salam verməyi nə adlandırır? İslam adlandırır. Həmçinin İmam Həkimin səhihində Əbu Hüreyrədən rəvayət etdiyi hədisdə gəlir ki, Peyğəmbər s.ə.v buyurur ki, "İnnə lil-İslami su'an və mənaran kəmə narit tariq." Buyurur ki, İslamın əlamətləri və nişanələri var. Necə ki, yolun əlamətləri və nişanələri var, İslamın da eləcə əlamətləri və nişanələri var. Və buyurur ki, nişanələrindən "Ən təbudallah və lə tüşrikə bihi şeyə." İslamın əlamətlərindən Allah, yalnız Allaha ibadət edəsən, ona heç bir şeyə şərik qoşmayasan, və tuqimus salə, namaz qılasan, və tuqtiz zəkə, zəkat verəsən, və tasum ramadan, ramazan ayında oruç tutasan, və əmru bil məruf, və nəhi yəni munkar, yaxşılığı əmr edib, pislikdən çəkindirəsən, və təslimuka alə bəni ədəm idə ləqitəhum, və deyir ki, Adəm övladından qarşılaşdığın kəslərə salam verməyin, və təslimuka alə əhli beyt qeydə dəxal təlihim. Ailənin yanına daxil olduqda onlara salam verməyin. Bunlar hamısı nədir? İslamın əlamətləridir. Və sonra buyurur ki, fəmən intəqəsə minhunnə şeyə fəhüvə səhmun min səhmin tərəqəv. Kim bu şeylərdən birini tərk edərsə, bu bir paydır. Yəni, İslamdan bir paydır, İslamdan bir payı tərk etmişdir. Və mən yətrukuhunnə fəqət nəbədəl İsləmə və rəa zahriyə. Və kim ki, onların hamısını tərk edərsə, artıq İslamın arxasına atmışdır. Yəni, ondan bir şeyi tərk etmək, o demək deyil ki, tam İslam gedir. Ona görə buyurur ki, səhmun minəl İsləmi tərəqəv. İslamdan bir paydır, onu tərk edib. Və mən yətrukuhunnə fəqət nəbədəl İsləmə və rəa. Kim onların hamısını tərk edərsə, onda İslamı artıq arxasına atmışdır. Yəni, kürəyinin arxasına atmışdır. Həmçinin İbn-i Mardavay, Əbi Dərdə radiyallahu anhudan rəvayət olunan hədisdə gəlir ki, lil-İsləmi diyən və əlamət və əlamətun. İslamın işığı və əlamətləri var. Kəmənarit tariq, yol kimi. Yəni, necə yolun nişanələri var, İslamın da işığı və əlamətləri var bu cür. Fəraəsuhə və cimaəuhə şəhədətu lə iləhə illallah. Onun zirvəsi və ən uca nöqtəsi şəhadət vermək ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Və ənnə Muhammədən abduhu və rasulü. Və Peyğəmbər Məhəmməd onun qulu və elçisidir. Və iqamət salə və namaz qılmaq. Zəkat vermək. Və təməməl vudu, dəstəmazı tamamlamaq. Və l-hukmu bi kitəbilləhi və sünnəti nəbi s.ə.v. Allahın kitabı ilə və Peyğəmbər s.ə.v-in sünnəti ilə hökum vermək. Və təətü vulətül umur, əmir sahiblərinə itaət etmək. Və təslimukum alə ənfusikum. Və bir-birinizə salam vermək, və təslimukum ələ əhlikum idə dəxəltum buyutəkum. Və evlərinizə girdikdə ailənizə salam verməyiniz, və təslimukum ələ bəli ədəm idə ləqitəhum. Və Adəm övladından da, yəni insanlardan da kiminləsə qarşılaşdıqda onlara salam verməniz, bunlar İslamın əlamətlərindəndir. Və İbn Rəcəb burada buyurur ki, hədisin isnadı zəifdir, ola bilsin ki, hədis mövqufdur. Və İbn Rəcəb belə buyurur, lakin hədisi Şeyx Albani gücləndirib silsilə sahihədə 333-cü hədisdə hədisi gücləndirib və
və hədisi silsilə sahiyəsində gətirib. Və sonra başqa bir hədisdə isə buyurur ki, Əbi İshaq ən Silətə ibn Zufar ən Huzeyfətə. Əbu İshaq Silətə ibn Zufardan, o da Huzeyfədən rəvayət olunan hədisdə gəlir ki, və ya əsərdə gəlir ki, Qalə əl-İslamu thəmaniyyətu əshum. İslam 8 paydır. Və ya İslam 8 paydan ibarətdir. Əl-İslamu səhmun. İslam paydır. Yəni, İslam deməyi ilə burada şəhadəti qəsd edir. Necə ki, qabaqda İmran Hoca buyuracaq. Deyir ki, İslam paydır. Namaz paydır. Zəkat paydır. Allahın evini həcc etmək paydır. Cihad paydır. Oruz paydır. Yaxşılığı əmr etmək paydır. Pisliklərdən çəkindirmək paydır. Və xabə mən lə səhmə ləhu. Və xəsarətdə də o kəs ki, onun heç bir payı yoxdur. Xəsarətdə də o kəs ki, onun heç bir payı yoxdur. Hədisi İbn Bəzzar Peyğəmbər s.ə.v. mərfu olaraq rəvayət edir, lakin Hüzeyfəyə mövquf olaraq, yəni Hüzeyfədən olması daha səhihdir. Yəni Hüzeyfə radiyallahu anhdan gəlməsi, mövquf olması daha səhihdir. Fikir versən, əsərdə gəlir ki, hər biri bir paydır. Əgər kimdəsə bu payların heç biri olmasa, o xəsarətdədir. Lakin kimdəsə bu paydan müəyyən bir qism olsa və müəyyən bir qism olmasa, bu onun İslamının naqisliyindəndir. İslamının tam getməsi deyil. Ona görə başqa bir Əbu İshaqdan olan başqa bir rəvayətdə gəlir ki, Əbu İshaqdan bəziləri Həris ibn Əlidən Əlinin yolu ilə rəvayət ediblər, Hərisdən rəvayət ediblər və Hərisdə Əli radiyallahu anhdan rəvayət edib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu cür dedi. Yəni ki, İslam paydır. Və hədisi də bu rəvayəti Əbu Yəli Musili və başqaları rəvayət olunub, lakin mövquf rəvayət, yəni Huzeyfə radiyallahu anhda mövquf olaraq rəvayət olunması daha səhihdir, necə ki, Darqutni və başqaları buyurub. Və İbn Hacə buyurur ki, hədisdə İslam paydır deyilməsi, yəni şəhadət, iki şəhadət. Şəhadət etmək ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur və şəhadət etmək də ki, Məhəmməd Peyğəmbər onun qulu və elçisidir. İslam paydı deməyində bu qəsd olunur. Nə üçün? لِأَنَّهُمَ عَلَمٌ Çünki bu, İslamın nişanəsidir. وَبِهِمَا يَصِيرُ الْإِنسَانُ مُسْلِمًا Və buyurur ki, və bununla insan müsəlman olur. Bu, İslamın nişanəsidir, yəni şəhadət vermək və ya şəhadət İslamın nişanəsidir və bununla insan müsəlman olur. Və sonra buyurur ki, həmçinin də günahları, haramları tərk etmək özü də İslamdandır. Həmçinin də haramları tərk etmək İslamdandır və İslamın adı altına girir. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, min husnul islamil mar'i tərkuhu mə lə yəni. Buyurur ki, kişinin İslamının gözəlliyindən ona aid olmayan bir şeyi tərk eləməkdir. Ona aid olmayan bir şeyi tərk eləmək Peyğəmbər sallallahu aleyhi və səlləm kişinin İslamının gözəlliyindən adlandırır. Yəni, haramı tərk etmək İslamdan adlandırır. Həmçinin buna dəvət edən hədislərdən, necə ki, İmam Əhməd, Tirmizi, Nəsai, Ərbəd ibn Səriyədən rəvayət etdiyi hədisdə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdu, Daraballahu məfələn sıratan müstəqimə. Allah dala düzgün yolu, yəni sıratan müstəqimi, doğru yolu misal çəkir. Allah dala doğru yolu misal çəkir və buyurur ki, Və alə cəmbətəyi sırat suran. Elə bir ki, doğru yoldur, onun hər iki tərəfində divarlar var. Peyğəmbər sallallahu aleyhi və səlləm misal hədisdə Allah dalanın belə misal çəkdiyini buyurur. Deyir ki, doğru yoldur, onun hər iki tərəfində nə var? Divarlar var. Fihimə əbvəbun məftuhə. Bu divarlarda açıq qapılar var. Və aləl əbvəbi suturun murxar. Və bu qapılarda da uzun pərdələr var. Bu qapılarda da uzun pərdələr var. Və alə bəbi sırati dəin. Bu sıratın qapısının üzərində, yəni bu yolun qapısının üzərində bir dənə çağıran var. Elə bir ki, düz yoldur. Hər tərəfində divar var, hər divarda qapı var və hər divarda uzun pərdələr var və bu yolun başında, yəni qapısında bir çağıran var. Çağıran nə deyir? Yə əyyuhənnəs udxilis sırata cəmiyyə. Ey insanlar, hamılıqla sırata girin, yəni doğru yola girin. Və lə təəcu, yəni yönəlməyin sağa sola. Doğruca bu, düz yola girin, sağa sola əyilməyin. وَدَعِنْ يَدْعُوا مِنْ جَوْفِ الصِّرَاتِ Və bu, sıratın içərisindən də bir nəfər çağırır və ya bir çağıran var. فَإِذَا أَرَادَ أَنْ يَفْتَهَ شَيْئًا مِنْ تِلْكَ الْأَبْوَابِ Və bu, sırata girən
o divardakı qapılardan hansınsa açmaq istəyəndə həmin o çağıran deyir ki, vay həkələ təfəh. Deyir ki, vay olsun sənə, açma o qapını. Vay olsun sənə, açma o qapını, fə innəkə intəfəhu təlichu. Əgər sən bu qapını açsan, ora girəcəksən. İçəridən çağıran belə deyir. Kimsə qapını açmaq istəyəndə bu sıratda olan, o qapını açmaq istəyəndə içərdəki deyir ki, vay olsun halına, o qapını açma, bu qapını açsan, ora girəcəksən. Və sonra Peyğəmbər s.ə.v. açıqlayır dediyi kəlmələri və deyir ki, əs-sırat İslam. Deyir ki, düzgün yol İslamdır. Doğru yol, həmin o sırat-ı müstəqim İslamdır. Və surani hududillə. O divarlar isə Allahın qadağalarıdır. O divarlar isə Allahın qadağalarıdır. Vəl əbvabül maftuhə məhərimillə. Açıq qapılar isə Allahın haramlarıdır və ya haram buyurduqlarıdır. Və sonra buyurur ki, və zəlikə dəələ rəsi sırat-ı kitəballah. Səmin o yolun başında çağıran, yolun qapısında çağıran Allahın kitabıdır. وَدَّعِ مِنْ فَوْقْ وَعِذُ اللّٰهِ ف۪ي قَلْبِ كُلِّ مُسْلِمِ Lakin siratın içərisindən çağıran, deyən ki, vay olsun sənə, bu isə ki, hər bir müminin qəlbində olan bir möizə edəndir ki, hansı ki Allah Teala onun müminlərin qəlblərinə salıb ki, o da insanlara daim xatırladır. İnsan harama gedəndə ona xatırladır ki, yəni ki, ora girmə, ora düşəcəksən. Və Tirmizi bu rəvayətə əlavə olaraq bu ayəni gətirir, buyurur ki, وَاللّٰهُ يَدْعُ إِلٰى دَارِ السَّلَامِ وَيَهْدِي مَنْ يَشَى اِلَى صَلَاتَ مُسْتَقِيمِ Yunus surəsi 25-ci ayə. Deyir ki, Allah Teala salamat diyara çağırır və istədiyini də doğru yola hidayət edir. İstədiyini də doğru yola hidayət edir. Və ona görə İbn Rəcəb Rahiməhullah buyurur ki, فَفِي هَذَا الْمِسَالِ أَلَّذِي دَرَبَهُ النَّبِي صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ Bu misal hansı ki, Peyğəmbər s.ə.v. zikr edib, اَنَّ الْإِسْلَامَ هُوَ صِرَاتَ مُسْتَقِيمِ İslam burada doğru yoldur. Hansı ki, Allah Teala onun üzərində olmağı insanlara əmr edib və onunla o tərəfə olan haramları da aşmağı qadağan edib. Yəni, İslamdan o tərəfə artıq nə varsa, nədir? Artıq haramlardır və Allah Teala da onu aşmağı qadağan edib və buyurub ki, kim bu haramlardan bir şey edərsə, artıq həddi aşmışdır. Kim bu haramlardan bir şey edərsə, artıq həddi aşmışdır və bütün bu hədisləri gətirməkdə məqsədi odur ki, göstərir ki, bütün zahiri əməllər nədir? İslam adı altındadır və ya İslamdandır. Bütün zahiri əməllər, hansı ki əmr olunub və ya qadağan olunub çəkinmək, onlar hansı İslam adlanır. Və 5 dənə əsası zikr etməkdə Peyğəmbər s.ə.v. məqsədi İslamın ən böyük şüarlarını qeyd etməkdir. Ona görə də, çünki bu 5 dənə əsas, hansı ki İslam onun üzərində durur, ən əzəmətli nişanələridir İslamın. Və dedi ki, İbn Rəcəb Rahiməhullah buyurdu ki, bu əlamətləri də və bu 5 əsası da ayrıca Buniyəl İslam alə xəmsin, İslam 5 dayaq üzərində qurulub hədisinin şərhində geniş danışacaq. Sonra İbn Rəcəb Rahiməhullah Peyğəmbər s.ə.v-in imana verdiyi tərifi zikr edir və onun haqqında danışır. Və onu da gələn dərslərimizdə saxlayırıq. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəl müslimə min kulli zəm fəstəğfiru innəhu vəl-ğafurur rəhim.